Salam, hər vaxtınız xeyir. İndi mən dükkandayam. Bu dəqiqə sizə göstərəcəm. Demək, gördüyünüz ərik, birinci sort ərik. Bax, burada yazır. Birinci sort. Kvalitet yazır. Birinci sort ərik və nektarin. Birinci sort nektarin. 2 euro 79 sentdən 1 euro 49 sentə yenib. Nektarin 1 kilosu, fabrikosun, yəni əriyin yarım kilosu. Fərqi yoxdur, hansını götürsən 1 euro 49 sentə yenib. Gördünüz mü? 2 euro 79 sentdən yenib bu qiymətə. Bu Amsterdam şəhərindəndir. Gördüyünüz kimi əriyin qiyməti, bir də nektarinin qiyməti. Belə, bunu sizə göstərmək istədim və baxın, görün meyvənin qiyməti, hansı ki Azərbaycanda bilmirəm, indi əriyin sezonudur ya yox, nektarinin əriyin sezonudur və qiymətlər neçəyədir, dəqiq bilmirəm. Amma Amsterdam şəhərində bax bu qiymətədir və bu dükkan, gördüyünüz bu dükkan şey deyil, siz deyin, ən ucuz dükkanlardan deyil, yəni Lidl, Aldi deyilən dükkanlar var, orada daha ucuzdur. Təşəkkür edirəm, baxışınız üçün bu qədər.